Və e, fəhləliyəm burda, palçıq tuturam. Gəldi ki ata, 6 manat pulu yığıl var, 6 manat pulu yığıl var. Bəs bizi e, məşkdə e, yarış keçirdəcəklər. 6 avqustunda olmadı. Allah'a and olsun, 2 manat ordan tapdım, 2 manatbını yarım saatın içində 6 manatı düzdüm, qoşdum, gətirib verəndə oğluma ki, 6 manatdır gələr, dedi ki, ata, hazır görürəm, bəlkə getməyim. Gördü ki, çünki o gördü ki, məndən zülümlə 6 manatı tapdı. 6 manatı verdim, yola saldım. Bir həftə keçib üstümdən yadımdan çıxıb məhkəmədən gəlib deyəm, aka, bir həftə vaxt var idi də o 6 manatları yığıllar, nəmləsə. Nə isə görə bilmirəm. Gəlib bir həftədən sonra yenə də orada işlərim, palçıq tuturam. Deyirəm ki, ata, bura gəl söz verirəm sənə. Deyirəm, nədirsən? Kösürüb medalı taxır başıma. Taxı bu medalı sən. Bu medalı taxır mənim boynuma, oğlum, görüm ki. Ben 40 yaşım var.